İsmail müəllim, xahiş edirəm, xahiş edirəm. Belə qəmli notlarla bitirməyin çıxışınızı, yoxsa xana deyərəm cərimə eləyər ha sizi. Xana deyərəm sizi cərimə eləyər ha yoxsa. Necə? Deyirəm belə qəmgin notlarla bitirməyin də, bizi niyə qəmləndirirsiniz? 95 yaş, böyük şey olub, nədir 95 yaş? Günah bizdədir. Hər yaşa çatan, hər yaşı qiymətləndirmək üçün gələk o yaşa çatasın. Ona görə çətindir, çətindir dedi. Hər yaşa qiymətləndirmək üçün gələk o yaşa çatasın. Çox sağ olun. Bizim Yaponiyadan da qonaqlarımız var. Onlar da təbrik üçün bura gəliblər. Heç olmasa ayaq üstə də olsa, o Yapon qonaqlarına qulaq asaq sonra gedək. Hara, hələ xanı yola salmadan hara gedirik? Yaponiyadan öz xahişləri ilə, öz istəkləri ilə gəliblər bura bizim Novruz şənliyini təbrik eləsinlər. Kim inanmırsa günahı ön özündədir. Və ondan sonra xanı biz yola salacaq. Əvvəlcə İsmail müəllimi yola salacaq. Alqışlarla İsmail müəllim üçün. Gələn il burada görüşmə ümidi ilə. Burada yox, yuxarı, ikinci mərtəbədə. Zəminə xanım, iki kəlmə ilə onların gəliş məqsədini izah eləsin və sonra hamımız birlikdə yallı oynayacaq xanla birlikdə. Xan hələ indi biraz sonra güldürəcək onu, nə danışırsınız? Çox sağ olun, İntiqam müəllim. Bayaq mən fikir verdim, bizim veteran müəllim getdi, çox gözəl, İsmail müəllim, çox gözəl sözlər dedi. O dedi ki, gün o gün olsun qatara minək. Gedək Ordubada. Ordubada getmək hamımız bilirik ki, imkan da var, gedə də bilərik. Amma mən arzu edirəm ki, bütün Qarabağlılar hamısı qatara minib Qarabağa getsinlər. Hamımız bir yerdə. Sağ olun. Bütün Qarabağlıları arzu edirəm ki, hamısı Qarabağda belə bir gözəl Novruz bayramı şənliyi keçirsinlər. Çox sağ olun. Və mən Yaponiyadan gələn qonaqları təqdim eləyəm istəyirəm. Yəni, bu insanlar çox... Tamiyo xanım. Bu insanlar çox xeyriyyəçi insanlar. Onlar artıq 5 ildir, 5 ildən çoxdur ki, bizim Həyat Beynəlxalq Humanitar Təşkilatı ilə əməkdaşlıq edirlər. Və bu insanlar hər il bizim məcburi köçkün və qaçqınlara yardımlar edirlər və onlara köməklik göstərirlər. Çox sağ olsunlar və qiymətləndiririk biz onları ki, onlar bizim millətə, bizim xalqa köməklik göstərirlər və bugün öz istəkləri ilə gəlib burada sizin bu şənlikdə qoşulub iştirak eləmək istəyirlər. Çox sağ olsunlar. Tomiya xanım gitarada Kamo və bizim gözəl Koski. Buyurun, söz sizindir. Mən ilə gəlir ki, onların bu təşəbbüsü sizə xoş gələcək və yaxşı qarşılayacaqsınız. Çox sağ olun. Salam, Azərbaycan. İz Yaponiya. Novruz, bayramınız mübarək. I like Azərbaycan. I respect to Azərbaycan people very kindly. I love Azərbaycan. I want to tribute to Yaponiya song. Thank you. Machikado neon sign. Shin yaki safen de wa ore no ude no naka anata no nekao haizara ni ore tabako uchi ni wa kuae tabako ore no senaka ni wa tsukare ga nokoru. Minna
がないよね。辛いことばかりありすぎる都会がいけないのかも。夜も更けたぜ、そろそろ帰ろうか、送ってゆくから。灰皿に吸い殻、冷めたコーヒーを飲み干してみたら苦味が残る。追いかけてきた都会の風に気づかずに、夢に破れて裏切られた時、都会の冷たさに俺は気づくだろう。辛いことみんなここに捨てられるのなら、お前も幸せになれるのに。仕方がないよね、辛いことばかり都会が聞けないのかも。ありすぎる都会が聞けないのかも。ありすぎる都会が聞けないのかも。ラララララララ。Han bizle birlikte yallı element fikrindedir. Thank you very much. Hemen özlerim. Bir daha hamınızı bu bayramlar münasebetiyle tebrik ederim. Bugün Japonya'dan Ordubad şenliğine konak gelip burada bir beyt yadıma düştü. Dübendi yarıya bölmüş şehri. O da çok süngar etmiş o yeri. Hayat çeşmesini yad et neheri, tarihi en kadim Ordubad.